Böyük Azərbaycan şairi İmadəddin Nəsiminin 650 illik yubileyinin keçirilməsinə dair tədbirlər planına əsasən Bakı Mühəndisliyi Universitetində tədbir keçirilib. Yubiley tədbirində universitetin tələbə müəllim heyəti ilə yanaşı Azərbaycan Milli Elmlər Akademiyası Nəsim adlı Dilçilik İnstitutunun direktoru akademik Möhsün Nağısoylu və institutun əməkdaşları da iştirak edib. Tədbirdə şairin həyat və yaradıcılığından bəhs edən video çarx nümayiş olunub. Bakı Mühəndisliyi Universitetinin rektoru Profesor Havar Məmmədov çıxış edərək tədbir iştirakçılarını salamlayıb və Böyük Azərbaycan şairi İmadəddin Nəsiminin 650 illik yubileyinin qeyd edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Respublikamızın hər yerində yüksək səviyyəli tədbirlər keçirildiyini diqqətə çatdırıb. Rektor gənclərin xalqımızın tarixi şəxsiyyətlərini yaxından tanıması baxımından ali təhsil müəssisələrində belə tədbirlərin keçirilməsinin əhəmiyyətindən danışıb. Bildirib ki, Sovet dövründə Nəsiminin 600 illik yubileyinin keçirilməsində ümumili lider Heydər Əliyevin misilsiz xidmətləri olmuşdur. Bugün ölkə başçısı İlham Əliyev əsası Ulu Öndər tərəfindən qoyulan xalqımızın dilinə, mədəniyyətlərə və dahi şəxsiyyətlərdə olan diqqət və qayğını davam etdirir. Daha sonra çıxış edən Azərbaycan Milli Elmlər Akademiyasının Nəsimi adına Dilçilik İnstitutunun direktoru akademik Möhsün Nağısoylu hər bir xalqın dünyada tarixi şəxsiyyətləri ilə tanındığını, xalqımızı dünyada da tanınanlardan birinin də Nəsimi olduğunu qeyd edib. İmadəddin Nəsiminin həyat və yaradıcılığından geniş danışan və nümunələr göstərən akademik, onun dilimizi əsərlərində yüksək səviyyəyə qaldırdığını tədbir iştirakçılarının diqqətinə çatdırıb. Yaxma hicrində məni. Tədbirin bədii hissəsində universitet tələbələrinin ifasında Nəsiminin həyat və yaradıcılığına həsr olunmuş ədəbi bədii kompozisiya nümayiş olunur. Fuad Şərbətov, İmran İmrani, ETV Xəbər.